Qazaqda baba oft fənği ilə ehtiyatsız davranaraq öz nəvəsini gülləliyib. Bədbah hadisə rayonun 2-ci Şıxlı kəndində baş verib. Kənd sakini 70 yaşlı Səyyad Nəsibov 7 yaşlı nəvəsi Səyyad Nəsibli ilə ova gedərkən toz 34 markalı tüfənglə az yaşlının ayağından vurub. Yaralı əvvəlcə Qazaq diaqnostika maliyyə mərkəzinə, daha sonra isə Gəncədəki xəstəxanaların birinə yerləşdirilib. Sol ayağın baldır nahiyəsindən güllə yarasalan uşağın ayağı amputasiya edilib, fakla bağlı araşdırmalar davam etdirilir.